Xəbər verdiyimiz kimi, sentyabr ayının 23-ü Millət Vəkili Paşayev və Qəniri Ələskər qızı septiki şok vəziyyətində Mərkəzi Klinik Xəstəxanaya təxliyə olunub. Mərkəzi Klinik Xəstəxanadan mətbuatda bildirilib ki, Azərbaycan Respublikasının 1-ci vitse prezidenti Heydər Əliyev Fondunun prezidenti Mehriban xanım Əliyevanın tapşırığına əsasən Millət Vəkili Qəniri Paşayevanın müalicəsi fond tərəfindən nəzarətə götürülüb. Fondun təşkilatçılığı ilə Türkiyə Cumhuriyyətindən yüksək ixtisaslı reanimatoloq həkim dəvət olunub. Həmin mütəxəssis həkim tərəfindən xəstə dəyərləndirilib və lazım məsləhətlər verilib. Hazırda xəstənin müalicəsi reanimasiya və intensiv terapiya şöbəsində süni tənəffüs aparatında davam etdirilir və lazımi kompleks reanimasyon tədbirlər həyata keçirilir. Müalicə zamanı tibbi bütün imkanlardan istifadə olunur. Xəstənin müalicəsi üçün Türkiyə Cumhuriyyətinin ən aparıcı xəstəxanalarında olan həmkarlarımızla daimi əlaqə saxlayırıq və konsultasiyalar aparırıq.